Xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Xəbər verdiyimiz kimi, iyulun 21-də Naxçıvandakı Uzunoba gölündə 2 nəfər boğularaq ölüb. Mətbuat Az Əqafqaz infoya istinadən xəbər verir ki, göldə bataraq həyatını itirən 1984-cü il təvəllüdlü Səadət Aslanlı Naxçıvan Musiqi Kollecində müəllim işləyirmiş. O, 13 yaşlı oğlu Muradın boğulduğunu görərək suya atılıb və özü də boğulmağa başlayıb. Bu zaman gölün sahilində xidmətdən kənar vaxt ailəsi ilə istirahət edən 1982-ci il təvəllüdlü polis serjantı Quliyev Vüsal Əbülfəz oğlu suya atılaraq göldə boğulma təhlükəsi ilə üzləşən uşağı xilas edib. Daha sonra uşağın anası Əs Aslanını xilas etmək istəyərkən polis əməkdaşı da onunla bərabər suda boğularaq ölüb.